Ə, toyğun və ya başqa ev quşlarının kəsilmə şəkli necədir? Yəni başı tam üzülməlidir yoxsa boyun sümüyü qalmalıdır? Mən kəsəndə tam üzdürürəm. Düz edirəm. Ümmiyyət ləzlər. Toyuq olsun, quş olsun, başqa digər quşlar, quz olsun, hind quşu olsun, qoyun olsun. Bunları kəsən zaman şərt olan əsas 4 düzlü kəsməkdir. 2 şah damarı, nəfəs borusunu, yemək borusunu. Toyuqda belə buna riayət etmək çox yəni bəyənilən bir şeydir. Yəni bıçağı götdüm, üzdürdüm. Yox. Ehtiyatla, səmtini taparaq, üsullu taparaq 2 damarı, yemək borusunu, nəfəs borusunu kəs, qoy boyun üstündə qalsın. Niyə? Çünki onurğa sütun var boynun içində bilirik. Onurğa beyini var. O onurğa beyinini kəsən kimi nə olur? Artıq bədən ölmüş olur. Beyinlə əlaqə kəsilir, baş beyinlə əlaqə kəsilir və bədən tam şəkildə nədir? Qanı verməmiş olur. Hə, bu haram eliyirmi? Yox. Təbii ki, haram eləmir. Amma bəyənilən bir şey də deyil. Çalışdıq qədər ili vurmadan o onurğa sus beyinini kəsmədən quş olsun, toyuq olsun, yəni quş çinsi heyvan, mal ili davarcısı bunu dörd şeyi, iki damarı, yemək borusunu, nəfəs borusunu kəsməklə kifayətlənmək və buna çalışmaq lazımdır. <coughs>